Bugün Ümumdünya Kitab və Müəlliflik Hüququ günüdür. Elə bu münasibətlə Oxu Günü festivalı keçirilib. Mütaliəyə diqqətin artırılması məqsədi daşıyan Oxu Günü aksiyası ədəbiyyata marağı olan hər kəs üçün nəzərdə tutulub. Layihənin hədəfi yeniyetmə və gənclərin mütaliə vərdişlərinin inkişaf etdirilməsidir. Festival boyunca iştirakçılar Əsgərə Kitab adlı stendə yaxınlaşaraq içərisində ürək sözləri yazdıqları kitabları hədiyyə ediblər. Qeyd edim ki, bu kitablar Müdafiə Nazirliyinin dəstəyi ilə hərbi hissələrimizə əsgərlərimiz üçün göndəriləcək. Biz buradan da əsgərlərə kitab göndərdik. Mən əsgərlərimizlə qürur duyuram. Mənim atam da zabitdir, vətən üçün də qulluq eləyir. O da hamı vətəni sevməlidir. Əsgərlərimiz belə mütaliə etməlidir. Mən çox şadam ki, Azərbaycanda belə tədbirlər keçirilir. Həmçinin bu bizlərdə mütaliə olan həvəsi artırır və arzu edirəm ki, belə tədbirlər tez-tez keçirilsin Azərbaycanda. Doğrudan da deyirlər ki, kitablara maraq yoxdur. Mən bununla heç razı deyiləm. Bir baxın görün gənclər nə qədər kitab var. Ancaq kitablarımızın müəlliflərdən xahiş eləyərdim ki, hər kitabdan bir nüsxə məktəb kitabxanalarına versin. Gəlin birgə oxuyaq şüarı ilə təşkil olunan aksiyada ölkəmizdə fəaliyyət göstərən müxtəlif nəşriyyatlar, kitab və ədəbiyyat klubları iştirak edib. 3000-dən artıq kitab pulsuz paylanılıb. Bugün bu məkanda biz 2000-dən çox bir gəncin bir yerdə kitabla bayramlaşmasının, kitabla belə deyə bir-birini təbrik eləməsinin şahidi olacaq. Çünki tədbirin əsas aksiya məqsədlərindən biri tədbirin sonunda hər kəs öz evindən gətirdiyi kitabı bir-birinə hədiyyə eləməsi. Festival zamanı tanınmış yazıçılarla görüş, imza mərasimləri və flashmob təşkil edilib. Minlərlə gəncin qatıldığı tədbir böyük maraqla qarşılanıb. Elmira Manaflı, Ceyhun Mustafayev, Lider TV.